Hakimiyyətin 48 qanunu. Robert Green səsləndirdi rejissor Emily Green. Xoş dinləmələr. Kölgən heç vaxt hökümdarın üstünə düşməsin. Dostları hədsiz etibar etmə. Düşmənlərdən yararlanmağı öyrən. Niyyətlərini gizlət. Zəruri olduğu güman ediləndən az danış həmişə. Reputasiyadan həddən çox şey asılıdır. Onu həyatın bahasına qoru. Nəyin bahasına olur olsun, diqqət qazan. Başqalarını özünə işləməyə məcbur et və nəticələrdən bəhrələn. Adamları sənə yaxınlaşmağa məcbur et. Qələbəyə dəlillərlə yox, hərəkətlərinlə nail ol.